Azərbaycanda işləyənlərin sayı cəmi 100 nəfər artıb. Dövlət Statistika Komitəsinin məlumatına görə 2023-cü ilin dekabrında 2022-ci ilin müvafiq dövrü ilə müqayisədə dövlət sektorunda işləyənlərin sayı 3500 nəfər azalıb, özəl sahədə isə 3600 nəfər artıb. Maraqlıdır, iqtisadiyyatda böyümənin davam etdiyi şəraitdə bu göstəricilər nə dərəcədə realdır? Bu artımda özel sektör hesabına formalaşır. Özel sektorda, yani qeyri-dövlət sektorunda çalışanların sayının artması bütövlükdə müqavilə çalışan vətəndaşlarımızın sayında sözü olsa da bilə artımın əldə edilməsinə imkan yaradır. Bütövlükdə 2022-ci ilin dekabrın 1-inə müqayisədə 2023-cü ilin dekabrın 1-ində cəmi 100 nəfər daha artıq əmək müqaviləsi olan işçi qeydiyyatı alınıb. Bu da daha çox dövlət sektorunda iş yerlərinin sayının həmin müddət azalması ilə bağlı, çünki dövlət sektorundakı mobilləşmə və eləcə dövlət sektorunda aparılan struktur islahatları işçilərin sayına təsir göstərir. Qeyd edək ki, dövlət sektorunda çalışanlar ölkədə işləyənlərin 52%-ni təşkil edir.